Mayın 25-də Bakı şəhəri 161 nömrəli tam orta məktəbdə Vətən müharibəsində qəhrəmancasına şəhid olmuş polkovnik leytenant Mehman Qəmbərovun 44-cü doğum günü münasibətilə anım tədbiri və Füzuli Fatihi adlı sənədli filmin təqdimat mərasimi keçirilib. Yeni Çağaz xəbər verir ki, tədbirdə şəhidin ailə üzvləri, həyat yoldaşı Xuraman Qəmbərova və övladları ilə yanaşı onun silah və döyüş yoldaşları, hərbi xidmət keçdiyi illərdə çiyin-çiyinə mübarizə aparmış zabit və gizirlər də iştirak ediblər. Onlar qəhrəman dostlarının əziz xatirəsini bir daha ehtiramla yad ediblər. Qonaqlar sırasında həmçinin tanınmış ictimai-siyasi xadimlər, Yasamal rayon icra hakimiyyətinin Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə iş şöbəsinin müdiri Samir İsmiyev, Zəfər şəhid ailələrinə dəstək ictimai birliyinin rəhbəri Sevinc Orucova, Beynəlxalq Mətbuat İnstitutunun rəhbəri Umud Rəhimoğlu, təxris olunmuş hərbiçilər, Gəncləri Maarifləndirmə İctimai Birliyinin sədri, hərbi ekspert Emin Həsənli, Azad Vətən Partiyasının sədri Akif Nağı, Vətən müharibəsi qəhrəmanı polkovnik Nizami Mövlanov, Bakı şəhəri Gənclər və İdman İdarəsi sektor müdiri Gündüz Vəliyev və şair Allahverdi Qiyaslı da yer alıblar. Tədbir məktəbin şagirdlərinin musiqi ilə müşayiət olunan salamlaması ilə başlayıb. Ardınca dövlət himni səsləndirilib və ümummilli lider Heydər Əliyevin, eləcə də bütün şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Məktəbin direktoru Rəna Hüseynova tədbiri açaraq qonaqları salamlayıb və şəhidlərin xalqın yaddaşında daim yaşayacağını vurğulayıb. Şəhidlərimizi heç zaman unutmamalıyıq. Onların göstərdiyi qəhrəmanlıq bizim üçün tükənməz ruh gücüdür. Biz hər zaman şəhid ailələrinin və övladlarının yanındayıq. Tədbir çərçivəsində məktəbin şagirdləri vətənə, şəhidlərə həsr olunmuş şeirlərlə çıxış ediblər. Onların hazırladığı şeir kompozisiyaları tədbir iştirakçılarına dərin duyğular yaşadıb. Xüsusilə Mehmanla son görüş və Mehmansız doğum günü adlı bədii kompozisiyalar zamanı zalda duyğulu anlar yaşanıb. Sinif şagirdlərinin təqdimatında Azərbaycan adlı musiqili şeir isə tədbirin emosional məqamlarından biri olub. Daha sonra şəhidin həyat və döyüş yoluna həsr olunmuş Füzuli Fatihi sənədli filmi nümayiş etdirilib. Filmdə Mehman Qəmbərovun ailə üzvləri, döyüş yoldaşları və yaxın dostları onun həyatından, mübarizəsindən və şəxsiyyətindən danışaraq şəhidimizin necə fədakar, cəsur və vətənsevər bir insan olduğunu qürurla ifadə ediblər. Çıxış edən qonaqlar şəhidin göstərdiyi şücaətdən, vətənə sədaqətindən danışaraq belə igidlərin nəsillərə örnək olduğunu vurğulayıblar. Filmdə şəhidimizin anası oğlunun adının hansısa məktəbə və ya küçəyə verilməsini arzuladığını ifadə edib. Bu istək tədbir iştirakçılarını dərin düşüncəyə və duyğulara qərq edib. Bundan təsirlənən məktəbin direktoru Rəna Hüseynova çıxışının sonunda bildirib ki, xoşbəxtəm ki, bu gün rəhbərlik etdiyim məktəbdə şəhid Mehmanın və digər qəhrəmanlarımızın adları əbədiləşdirilib. Bu, onların xatirəsinə olan borcumuz və gələcək nəsillərə çatdırmalı olduğumuz ən böyük mesajdır. Tədbir şəhidin xatirəsinə dərin hörmət, qürur və minnətdarlıq hissi ilə başa çatıb. Sonda xatirə şəkli çəkilib.